Turizm Bürosu və Azərbaycan Oteller Assosiasiyası tərəfindən Milli Ulduz Təsnifat Sistemi əsasında otellərə ulduz dərəcələrinin verilməsi mərasimi keçirilib. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev turizm sayəsində lisensiyaların ləğv olunmasından sonra bir sıra otellərin ulduz dərəcəsi ilə təklif etdikləri xidmətlərin üst-üstə düşmədiyini, bəzi hallarda isə ulduzlaşmanın ümumiyyətlə aparılmadığını qeyd edib. Ümumilikdə 43 otel auditdən keçib, amma 17-sinə milli ulduz sertifikatı verilib. Ulduzlaşma məqsədilə beynəlxalq standartlar və meyarlar əsas götürülərək yerli şərait nəzərə alınaraq milli ulduz sistemi yaradılıb. Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Şumşvit bildirir ki, milli ulduz təsnifatı əsasında ulduz dərəcələrinin verilməsinin otellər arasında sağlam rəqabətə səbəb olacağı və onlara özlərini daha düzgün təqdim etmək şansı da verəcək. Florian Şumşvit həmçinin Qarabağda turizmlə bağlı bir çox layihələrin planlaşdırıldığını da qeyd edir. Qarabağda turizmlə bağlı bir çox layihələr və işlər planlaşdırılır. Amma ilk növbədə orada ən vacib məsələ infrastrukturun qurulmasıdır. Hazırda orada həm aeroport, həm yollar tikilib və tikilməkdə davam edir. Əminəm ki, bizim layihələrə də növbə çatacaq. Əsas odur ki, hökumətin ümumi siyasətində Qarabağda turizm də mühüm rol oynayır.